Çoxmənzilli yaşayış binaları və fərdi yaşayış evlərinə gələn qaz borularının kranlarının oğurlanması. Bəli, bu hansı faciələrə yol açar, nə qədər ağla gəlməz olsa da, əslində təsəvvürü labüddür və mütləqdir. Çünki nəticədə yüksək təzyiqlə binalara, bloklara sızan qaz nə kimi faciələrə yol aça bilər, bunun kökündə hansı səbəblər dayanır, bu oğurluğu kimlər edib və s. və ilaxır, indi materialı izləyəcəyik və agah olacaq. Ötən gün Lənkəranda təmirlə əlaqədar olaraq mavi yanacağın verilməsində yaranan fasilədən istifadə edən naməlum şəxs və ya şəxslər mikrorayon ərazisindəki 12, 17 və 19 saylı 5 mərtəbəli yaşayış binalarının giriş hissəsindəki qaz kranlarını uğurlayıblar. Təzyiqlə ətrafa sızan qaz bəzi binalarda bloklara dolub. Qaz sızma gecə saatlarında baş verdiyindən sakinlərin əksəriyyəti bundan yalnız səhər xəbər tutub. Xoşbəxtlikdən hər hansı bədbəxt hadisə baş verməyib. Qazı bıraxıb, bu səhərə kimi pür. Pürüyüb bu qaz. Evdə havırdı, ispişkəni yamır, havırdı, ispişkəni yamır. Gəldim, çıxdım, bura gördüm, qaz burada öz başına çıxır. Patlasa necə olacaq? Çərdə olsaydı, müsibət idi. Yine Allah özümüzə baxıb, çöldədi. Heç kim də maraqlanmır. Hara gedib, kim aparıb, nə üçün aparıb, nəyə görə aparıb, heç kim də maraqlanmır. Bəlkə biri bir də uşaq ot vuraydı, o yanaydı, bina partlayardı, ondan sonra nə olacaqdı? Əldə qayırma vasitələrlə qaz sızmanın qarşısını alan sakinlər dərhal qaz qəza xidmətinə məlumat veriblər. Qaz idarəsinə məlumat vermişik, dedilər ki, qaz zalışqası tapsı dəstə göndərərik, yəni onu bağlatdırarıq. İndi biz də gözləyirik. İndi yəni bunun məsuliyyətini kim daşıyacaq, onu hələ məlumdur. Lənkəran qaz istismar sahəsinin xidmət rəisi Azad Babayev son vaxtlar bu cür oğurluqların sayının artdığını deyir. Təkcə son 2 ayda şəhər ərazisində 15-dən artıq bu cür fakt qeydə alınıb. Əsasən bronz kranlar, onların içlik hissəsi və qayqa hissələri götürülür, aparılır. Şəhidlər Xiyabanı küçəsi, Mirzə Fətəli Axundov küçəsi, Heydər Əli prospekti, demək olar şəhərin bütün küçələrində bu hallar rast gəlinir. Artıq qurum sözü gedən hallarla bağlı polisə müraciət edib. Qaz kranlarını uğurlayıb, insanları real təhlükə ilə üz-üzə qoyanların kimliyi araşdırılır.